Bizi izleyen incesənət dostlarımızı, şair dostlarımızı, ədəbiyyat sevərləri salamlayıram. Və yeni ili hər kəsə mutlu günlər, mutlu illər arzu edirəm. İnşallah ki, başınız ucu olsun, işiniz avanda olsun, gələcəyiniz xoş olsun. Bayram görüşündüyük, Üstad Ənbazi cənabları ocağında yığılmışıq və Üstada bayram təbrik edib və burada bir balaca bir ədəbi məclis qurub və dostlara qulluğun duyuq. Utancaq küçə, gah adından utanır, gah adamından. Günəni qaranlıq, sabahı duman. Darıs qaldı, ürəyi böyük. Keçmişində şirin də var, acı da, başında acı da. Biləyində gücü də, bu küçədə daha at kişnəmir, cır-cırama oxumur bir axşamın çalında, duvarları palçıqdır, həm də alçaq, kirvənkə qıfıllı taxta qapı, atuşqadan qoxumur təndirin isi, nə pəncərədən daş gəlir, nə xumar gözdən yaş, küçənin yeri daş, küçənin yeri də daş, başı da daş, uluz yapalaq ulayır, utancaq küçə, gah adamından utanır, gah adından. Sağ ol.